Verişimiz davam edir. Biraz öncə də proqnoz etdiyimiz kimi söhbətimiz çox dallı mövzular üzərində olacaq. Yəqin ki, hazırlıq edirsiniz, planlar qurursunuz, belə ağzınız sulana-sulana siyahı tutursunuz. Kim bu bayramda nə istəyəcək? Ailə üzvlərinə soruşursunuz ki, nə bişirəsiniz və bazarlıq edəsiniz. Gəlin elə bu işin astanasında müəyyənləşdirək ki, bayram günlərində nə yesək, əksinə özümüzə ziyan etməliyik. Bunun üçün qonağımız var və Qida Təhlükəsizliyi İnstitutunun Elmi Araşdırmalar Mərkəzinin departament müdürü Nərmin Axundova ilə söhbətə başlayırıq. Sabahınız xeyir. Hoş gəlmişsiniz. Hoş gördük. Qarşıdan gələn bayramınızı sizi təbrik edirik. Gəlin hamımızın ənənəvi yeni il süfrəsində davranışımızdan danışaq. Analarımızın o böyük bir sevgi ilə, bəlkə də bu əcdadlardan gəlir. Qadınlar daha çox ocaq başında olurlar, daha çox qida təmin edirlər ailəni və nə qədər çox təam varsa süfrədə, qadın özünü daha çox təsdiqlənmiş hesab edir. Ocağını qorumuş hesab edir. Və biz bayramda cürbəcür salatlar qoyuruq, şirniyyatlar qoyuruq, kompotlar qoyuruq, qazlı içkilər qoyuruq, qızartma qoyuruq və bayram axşam saat 8-dən, 7-dən başlayır, növbəti günə qədər davam edir. Biri rəqs edir, geri gəlir, bir şey yiyir, o birisi oturur, yatır, durur, təzdən nəsə yiyir və bu uzun müddət davam edən bayram sanki bizi məcbur edir ki, biz hər dəfə süfrədən nəsə yiyək. Bu qədər təamı bir arada, ard-arda yemək ziyanlıdırmı? Necə edək? Az bişirək. Təşəkkür edirəm həm mövzu seçiminiz üçün, həm dəvətiniz üçün. Mən də fürsətdən istifadə edib sizlərin bayramını təbrik edirəm. Doğru qeyd etdiniz, xanımlarımız çox böyük həvəslə, hətta bəlkə indidən hazırlaşırlar, 2 gün sonra olacaq bayramın qeyd etməyə. Paşet planı hazırlayırlar. Bəli, öncədən hazırlayıb soyducuya yerləşdirirlər bəzi qidaları ki, həmin gün daha asan olsun, nisbətən asan olsun işləri. Və dediyiniz kimi, xanımlarımız üçün bir baş ucalığıdır ki, süfrədə əl qoymağa yer yoxdur, nə qədər yemək bol olsa o qədər yaxşı görünür. Amma burada bəzi məqamları biz göz ardı edirik, əfsuslar olsun ki, birinci öncədən hazırlanıb saxlanılan yeməklərin qida təhlükəsi ilə bağlı bilməli olduğumuz gərəkən məqamlar var. Digər tərəfdən həmin gün bol çeşiddə yemək hazırlayırıq, okey, amma bu o demək deyil ki, süfrə başında oturan hər kəs süfrədəki hər tamdan dadmalıdır. Çünki bu onun orqanizmində həzm prosesini mənfi təsiri göstərə bilər və s. və elə axır. İstəyirsiniz, lap mən başlayayım məsələnin başından, yəni biz bayram süfrəsi üçün alış-veriş etməkdən, qidanın hazırlanmasına, yəni texnik emalından tutmuş, onun süfrəyə gələn müddətinə qədər bütün mərhələlərdə qida təhlükəsizliyi qaydalarına riayət etməliyik. Bütün suallarımızı sizə verəcəyik. Çoxlu suallarımız var burada. Amma mən istəyərdim bir məsələ var. Bax, Səma da qeyd elədi sualda ki, çoxlu yeməklər hazırlanır. Və təbii ki, analar bu yeməkləri hazırlayarkən həmin günü nəzərdə tutmurlar təkcə. Bundan sonraki gün də yeyiləcək, ondan sonraki gün də yeyiləcək, yeyiləcək. Bu bir neçə günlük yemək hazırlanır. Və bu yemək qaldıqca təbii ki, bir qədər boyat olur. Bəli. Mən istəyərdim o boyat yeməklərin yeyilməsinə də bir toxunaq. Yəni bir yeməyin bir neçə gün qalıb istifadə olunmasa da istərdim toxunaq və hansı ciddi səhvlərə yol veririk ki, sonradan onun ziyanını çəkirik biz. Okey, belə deyim o zaman. Bayat yeməyi ümumiyyətlə nə bayram vaxtı, nə də bayramdan kənar günlərdə heç bir şəkildə tövsiyə etmirik. Xüsusilə də, mən bunu bir dəfə də qeyd etmişdim, bayat aş, bayat plov çox sevilir. Deyilə ki, bayat aş daha dadlı olur, amma bəli, amma ümumiyyətlə yemək qaldıqda onun keyfiyyəti pozulmağa doğru gedir. Çünki bu artıq termikə emala məruz qalıb və orada hüceyrəvi quruluş dağılıb. Və bu nə qədər müddət uzun qalırsa, o proses davam edir. Hətta soyducuda qalmasının asılı olmayaraq. Ola bilər ki, biz yeməyi yeyəndə onun dadında bir dəyişiklik hiss etmirik. Bu demək deyil ki, orada o proses getmir. Sadəcə biz o anda hiss edirik ki, artıq yeməyin əksər hissəsi pozulub. Buna görə də ümumiyyətlə yeməkləri hazırlayandan sonra istehlak etmək tövsiyə edilir. Amma bəzi qidalar var ki, onun ümumiyyətlə uzun müddət saxlanılması, hətta bir gün, iki gün saxlanılması tövsiyə edilmir. Bu, dediyim kimi, plovdur. Bu tərkibində kərəviz, kartof, yumurta, göbələk olan məhsullardır. Bəli, turş mazə salatlardır. Xüsusilə yeni süfrələrində mayonezli salatlar daha üstünlük təşkil edir, bilirsiniz. Mayonezli salatların bayat istehlakını tövsiyə etmir. Çünki mayonezin içində, ümumiyyətlə mayonez hazırlananda fərqi yoxdur. Ya evdə alınma, ev üsulu ilə hazırlanmış şey alınma. Bilirsiniz ki, orada
çiğ yumurtadan istifadə olunur. Ve bu pasterize edilmemiş yumurtası salmonella riskine getirip çıxarır. Ki bayram gününde heç kim belə arz olmaz halla karşılaşmak istemez. Onda bir nüans ortaya çıxır. Bir çox hanımlar, aslında işleyen hanımlar bunu eləyirlər. Aslında mən eləmirəm, çok sevmediğim bir şeydi. Təsadüfən oxumuşdum çok uzun iller bundan əvvəl ve mən artık o yeməyə doğru iştahsızlığım yaranır. Hazırlanıb soyuducunun dondurucusunda saxlanan, misal üçün kotlet, yarpaq dolması, bu can qurtarır, vaxta qənaət edirik. Tutaq ki, bir bazar günü her şeyi hazırladık, koyduk, həftə ərzində çıxardım, sadece bişməyə koyuruq. Ama siz de qeyd etdiyiniz kimi, elementar olarak onun tərkibində eğer soğan varsa, göğərti varsa, o dondurucunun içerisinde artık tərkib değişir. Donur, sonra biz onu istiyə veririk. Ve xüsusilə də əti bir neçə dəfə nəzərə alsaq ki, əti dondurucudan buzunu açdıq, bişirməliyik artıq. Təzdən dondurub, təzdən də bişirəndə artıq orada müəyyən proseslər gedir. Sən dediyin, biz el arasında pol fabrikat deyil, yarım fabrikatlar. Hə, yarım fabrikat yoxsa artıq bişirilib təzdən qoyulub? Elə hər ikisi, həm bişirilib, həm bişirilməz. Çünki ət bir neçə dəfə dondurulub, buzu açılmamalıdır da. Ümumiyyətlə, heç bir qida dondurulandan sonra buzu açılıb təkrar dondurulması yol verilməzdir. Bir dəfə dondurma bu qəbul ediləndir, amma dondurulub, buzu açılıb təkrar-təkrar dondurulan qida təhlükəsizliyinin ən böyük, belə deyək, olmasa olmazlarındandır. Qida dəyəri yoxdur onun. Qida dəyəri yoxdur, həm də artıq o bir dəfə donur, sonradan orada artıq hüceyrəvi quruluş tamamilə don vəziyyətdədir. O açılır. Bəli, açıldıqdan sonra maye halına keçir. Biz yenidən doğranda tamamilə keyfiyyətsiz bir məhsul əldə etmiş oluruq. Digər tərəfdən, misal üçün əti vurğuladınız. Ətin ümumiyyətlə dondurucudan çıxarılan məhsulların tez bir zamanda istilməsi də tövsiyə olunur. Çünki bəli, tədricən donu açılmalıdır ki, otaqda saxlamalıyıq. Ən azından bəli, ən azından orada biz hansısa komponentlərin tamlığını qoruya bilək. Çünki biz qidanın sadəcə doymaq üçün yox, orqanizmimizə hansısa komponentləri qəbul etmək üçün istehlak edirik. Digər tərəfdən sualınızın bir hissəsi də onunla bağlıydı. Yəni faydasını soruşdum. Yəni biz onu siz çox doğru deyirsiniz ki, biz qidanı sadəcə ac qalmamaq üçün yox, yaşamaq üçün yeyirik və dadında dəyişiklik baş verməyibsə o demək deyil ki, bunu tərkib etməyin. Elə ona görə də əslində ziyandır. Yəni bu qədər pul xərclənir. Təzə nə isə alırıq, bir məhsul alanda onun keyfiyyətinə baxırıq ki, təzə olsun, yaxşı olsun. Sonra özümüz öz əlimizdən onu soyuducuda məhv edirik. Yəni nəticə itibarilə yeni il süfrəsinə sabah yeyiləcək qədər deməli qida qoymamalıyıq. Ancaq bugün bir dəfə yeyib bitirəcək qədər bir qida qoymalıdır. Yəni hə, yediniz, bitirdiniz. Yəni səhərəcən davam eləyən bir prosesdən yaxşı. Yəni səhərəcən yaxşı. 24 saat ola bilər. Ondan sonrakı günə keçməsində. Yəni o qədər həcmdə hazırlayaq ki 3 gün yeməyək də 1 gün yeyə bilək yeməyi. Yəni belə eləsə. Amma indi sizə bir dənə söz deyim, sualımı verəcəm. Bu təpitmə var. Mən bilmirəm siz bilirsiniz o nədir yoxsa yox. Okay. Təpitmə xəngəldir. Yəni o xəngəl və yaxud da ki xəngəl. Bəli. Sən onu əvvəlcədən hazırlayırsan. Əvvəlcədən hazırlayırsan və təpitmə eləyirsən. Bu bizim qədim adətimizdir. Azərbaycan və qadınlar yığışırlar bir yerdə, bunu hazırlayırlar və onu saxlayırlar. Ya o qalır, onun o müddətlə qalır. Sən o təpitmədən istifadə edirsən. Götürürsən, suyu qaynadırsan, istifadə edirsən onu. Məsələn yeyirsən. Makaron kimi. Sonra bizdə məsələn bizdə bizim adətimizdə məhz qavurma var. Amma onu qış, qar olan çox çətin yerlərdə, məsələn Naxçıvanda, Laçında, dağ yerlərində bu əti öz yağının içində dondururlar, qarın içində dondururlar. Yəni əslində bizim elə bil ki mədəniyyətimizdə bu və qədim dövrə aid bir şeydir. Çünki qış çox sərt olurdu və orada əti həmin an kəsmək, yemək olurdu. Köçəri xalqlarda bu daha çox olur ki, məsələn, qutab nədir? Köçəri xalqlarında. Yəni bir yerdən o bir yerə gedəndə artıq sənin üzərində hazır qida olsun. Və yəni onu saxlamaq qaydası düzgün olanda elə məhsullar var ki, onları yəni öz yağındadır. Və onun dadı doğrudan proses dolub orada. Bəli, proses dolu. Mən bayaq onu qeyd etmək istəyirdim. Soyuducunun dondurucu gözü ilə soyuducu gözü arasında yeməyi saxlama arasında çox fərq var. Çünki ümumiyyətlə dondurucuda əgər sürətli dondurma baş verir və biz məhsulu orada saxlayırıqsa, o əslində qida dəyərini digər məhsullara nisbətən daha çox saxlayır. Hətta belə bir misal verim. Biz gedib bazardan təzə meyvə alırıq. Amma biz onun orada nə qədər saxlandığını bilmirik. O dərilib, gətirilib, bəlkə də bir həftə keçib o marketə yerləşdirilib filan. Amma biz gedib eyni məhsulun belə deyək, dərildiyi gün sürətli soyutma ilə dondurulmuş məhsulu alsaq, onun qida dəyəri daha çoxdur.
Yəni burada dediyiniz kimi saxlama üsulundan da çox şey asılıdır. Mən soyuducu deyəndə onu desəm vurğulamağı unutdum ki, soyuducunun belə dondurucu gözü bizim üçün daha təhlükəsidir. Amma digər gözündə yenə də bəli, pusxana. Amma indi uşaqlar sizə bir söz deyim, o bizim vaxtımızda idi. Bir yemək ikinci dəfə də yemək olurdu. İndiki uşaqlar yaxın durmur. Yəni yemək bir dəfə yeyir. Çox qəribə bir şeydir bir dəfə. Mənim qızım bir yemək bir dəfə yeyir. Səhərə onu yeməyəcək. Mümkün deyil ki, yesin. Yazıq ya qalır mənim üstümə ya da Bəhruzun üstünə. Yeni il süfrəsində salat çeşidləri olur və salat çeşidlərində mayonez biz sevirik. Yəni, dünən məsələn biz qızlarla danışırdıq, paytaxt salatı və yaxud da ki, xəz altında balıq. Xəz altında balıq. 2022-ci ilə mən çalışacağım ki, hər verilişdə xəz altında balıqla bağlı bir mövzu salım. Xəz altında balıq, məsələn, biz bunları yeyirik, sevirik doğrudan da şuba. Və maraqlıdır ki, bu tip qidalar hansı halda bizim orqanizmimizə zərər verməyə bilər. Yəni ki, biz tamamilə ondan imtina da edə bilməliyik, sevdiyimiz bir şeydir. Hansı halda, məsələn, mən özümü necə hiss eləməliyim ki, mənim sağlığım necə olmalıdır ki, mən rahatlıqla oturub xəz altında balığı yeyim və düşünün ki, mənə ziyan verməyəcək. Təzə hazırlandığı müddətcə biz bu salatları istifadə edə bilərik. Ümumiyyətlə, bayram süfrələrində və digər vaxtlarda bir yemək vaxtında bir individuala 3 çeşid yemək yemək tövsiyə edir. Yəni, ondan artığını daha doğrusu tövsiyə etmirik, belə deyim. Və hətta, misal üçün, balıq dediniz, əgər o 3 çeşidin biri dəniz məhsulu olsa, digər ikisində dəniz məhsulu olmağına üstünlük verməliyik. Yəni, zülal çeşidliliyini minimuma indirməliyik bir yemək vaxtı üçün. Amma gün ərzində biz təbii ki, gün orta başqa zülal, yəni qırmızı ət, axşam balıq əti istehlak edə bilərik. Bir bu nüansı diqqət etməliyik. İkincisi, porsiyamıza diqqət etməliyik. Yəni, salatın 1/4 hissəsini təbii ki, yeməyi tövsiyə etmirik. Amma belə də ümumiyyətlə yeni hazırlanmış məhsuldursa, tərkibindən çox uzun müddət saxlanılmadan istifadə edilən məhsullardan hazırlanıbsa, hazırlanma mərhələsində çarpaz yoluxma və yaxud hazırlayan insanın gigiyenik qaydalara əməl etdiyindən əmin isə təbii ki, onları yiyə bilərik ki, zaten yeni il süfrələrinin çoxunu elə xanımlar özləri hazırladığı üçün çox rahatlıqla istehlak edə bilərik. Salatlarımızın tərkibində və ümumiyyətlə yeni il süfrəsində yaydan bağlanmış turşular da olur, konservalar olur. Bəzilərini xanımlar özləri hazırlayır, bəziləri hazır marketdə satılır. Amma məsələ burasındadır ki, daha çox Azərbaycan xanımlarının həvəsidir ki, onlar yayda bağladıqları, misal üçün, qırmızı pomidor turşusunu özləri çıxartsınlar, nəinki onu marketdən alsınlar. Onlar elə gəlir ki, marketdə satılan daha... Əslində, onsa da konservativdir, amma onlara elə gəlir ki, orada hansı xüsusi maddələr var. Bax, bayram süfrəsində bu cür təamların zəhərlənməyə səbəb olduğu hallardan danışaq. Ev üsulu hazırlananlar daha çox zəhərləndirir, yoxsa mağazada alınan daha ziyanlıdır? Ondan başlayaq ki, hər iki halda zəhərlənmə ehtimalı var. Buna görə də istehlakçılar fərqi yoxdur. Mağazadan alınmış məhsuldursa, ev üsulu hazırlanmış məhsuldursa diqqətli yanaşmalıdırlar. Xüsusilə bu şişə qablarda hazırlanan pomidorlardan söhbət gedir. Yəni ki, burada bambaşı, yəni qapaqda şişmə varsa, bu artıq deməkdir ki, onun tərkibində mikrobioloji çəkiləndiricilər var ki, orada bir hava boşluğu yaradıblar və həmin şişmə baş verib, o məhsulun istehlakı qəti şəkildə tövsiyə edilmir. Hətta şişmə yoxdur. Suda bulanıqlıq müşahidə olunursa, hər hansı bir dad pozuntusu, qoxu müşahidə olunursa, yenə də o məhsulun istehlakından qaçınmalı. Çünki son dövrlərdə bilirsiniz, ümumiyyətlə qış gələndə pomidor zəhərləmələri çox bir gündəmə gəlir, bəli, aktual olur. Digər tərəfdən, ümumiyyətlə bayaq qeyd etdik, salatların istifadəsində də konservləşdirilmiş məhsullardan istifadə edirik. Xüsusilə konservləşdirilmiş noxud, lobya, qarğıdalı. Burada da əslində tövsiyə olunan odur ki, tərkibində əlavə şəkər olmadan konservləşdirilən məhsuldan biz qarğıdalıya, misal üçün, noxuda əlavə şəkər qatılır. Amma burada belə seçimlər də var ilə mağazalarda ki, tərkibində şəkər olmadan satılan məhsullar var. Onların alınıb istehlakını tövsiyə edirik və konservləşdirilmiş məhsul seçərkən, xüsusilə dəmir qablarda konservləşdirilmiş məhsullardan deyim, zəhərlənməməyə
belə deyək, zəhərlənmədən qaçınmaq üçün paslı, qapağın tamlığı pozulmuş, əzilmiş məhsullardan qaçınmalıdır. Çünki bəlkə də açanda görmüşsünüz, onun tərkibində belə bir daxilində ağ örtük var, səth var. Bəli, əgər o, belə deyək, dəmir qab əzilibsə və yaxud da belə çox sərt bir şəkildə daxilə çöküntü baş veribsə, o daxildəki örtücü təbəqə pozulur tamlığı və metaldan bəli, məhsula hər hansı bir zəhərli kimyəvi maddə ötürülə bilir həmin reaksiya nəticəsində. Bir nüans da var. Ana, xanımlar xüsusilə bundan qənaət etmək üçün istifadə edirlər. Mürəbbə qızqırdı, onu qaynadırlar. Yəni, müxtəlif üsullarla məhsulun konservləşdirmiş ömrünü uzatmağa çalışır ki, hər bir, elə bil ki, sanki o şuuraltı mənim hazırladığım məhsul ziyan olmadı. Mən ziyan vermədim ailənin büdcəsinə. Həm də mütləq nə tərsə olsa onu süfrəyə gətirib çıxartmaq istəyirlər də. Nələr edir xanımlar? O konserva mövzusunu tamamlamaq üçün istəyirəm bu sualı verək. Və onların hansı hərəkətlər ümumiyyətlə bu prosesdə səhvdir? Ümumiyyətlə, məhsul əslində qıcqırma baş veribsə, yenə burada mikroorqanizmlərin olduğunun göstəricisidir. Bunu təkrar qızdırıb və yaxud təkrar bişirib istehlakı tövsiyə olunmur. Amma belə bir yanaşma ola bilər bioloji baxımdan. Təkrar qızdırırıqsa, kifayət qədər temperatura qədər qalxırsa, orada artıq mikroorqanizmlə məhv ola bilir. Amma yenə də istehlakını tövsiyə etmək, çünki mikroorqanizmlərin bəlkə də ora belə deyə ifraz etdiyi toksinlər var və onlar temperatura davamlıdır. Yəni burada yəni qaynatmayın. Xarab olan şeylər, xarab olan şey təbii ki, vaxt da lazımdır. Mən istəyərdim həmin bu bayram süfrəsinin şirin bölməsinə gərək çıxaq. Çünki təbii ki, hər şey qoyulur süfrənin üzərinə və elimizin toy kimi bir adəti olduğu kimi, elimizin həm də elə bir adəti var ki, evə qonaq gəlirsə, hər şeydən yeməsə biz onu yola salmırıq. Ondan stol, masanın üzərində nə qədər yemək varsa onu da yeməlidir. Daha sonra şirniyyat gəlsə onları da yeməlidir. Niyə bəyənirsiniz? Hər şeydən yeməlidir. Qonaq hər şeyi yeməlidir, əlbəttə. Bu qədər həqiqətən, baxın, yeməklərdən sonra şirniyyatın yeyilməsi, çərəzlərin yeyilməsi, meyvə tərəvəz bir gün ərzində orqanizmimizi çox yüklüyürük və həmişə də deyirik ki, yeni ildən sonra arıqlayacağım. Yeni ildən sonra arıqlayacağım. Tək ki, yeni il günü hər şeydən yesinlər deyə. Məhz dedim, məhz bu məqama toxunaq ki, yəni məhz süfrədəki o şirniyyatlar, çərəzlər bu qədər yeməkdən sonra yeyilməsi nə qədər faydalı deyil. Bəli, doğru qeyd etdi, çünki heç faydalı deyil. Xüsusilə də axşam saatlarına təsadüf edir, çünki yeməyi biz artıq bəlkə də saat 9-da bitiririk. Yatmaq vaxtı ilə yedir. Bəli, ümumiyyətlə, günün ikinci yarısında şirniyyat, meyvə, çərəzlərin istehlakını tövsiyə etmirik. Ələ xüsus da mən çərəzlərin üzərində duracağım, çünki şirniyyatın artıq istehlak olunmadığını hamımız bilirik və günahkar karlıq hissi ilə onu istehlak edirik. Çərəzlərdə də misal üçün düşünək ki, bir təzə alma və yaxud da təzə ərik yeyirik. Onun tərkibində su da var və digər vitamin, minerallar da var. Amma biz bunun qurudulmuşunu yeyirik. Alma qurusu, qaysı yeyirik, yəni ərik qurusu. Və burada təbii ki, su yoxdur tərkibində. Geri qalan nədir? Daha çox şəkər, daha çox işte, vitamin, mineral. Okey, amma su yoxdur. Və bizim orqanizmimiz onu gecə, axşam, yatar qarına biz onu qəbul edirik. Artıq orqanizmdə bir balans pozulur. Yəni, normalda da axşam qəbul etməməli olduğumuz təzən əriyin, təzə almanın yerinə biz axşam onun 2 qat, 3 qat daha kalorili versiyasını düşünün qəbul edirik. Ona görə bu tövsiyə olunan deyil. Əgər mütləq ki, bunu qəbul etmək istəyiriksə, o zaman kifayət qədər su yanında istehlak etməliyik ki, heç olmasa onun həzminə bir balaca da olsa kömək edə bilək. Adam çaşır, yəni çərəz yiyin, çünki şirniyyat zərərdir. İndi çərəzlə çay içmək istəyirsən axşam, yox çərəzlə axşam çay içmək olmaz. Aslında çay çərəzin çox miqdarı vardır. Hə, əlbəttə hər şeyin miqdarı var, deyil, amma doğrudan bir çay adamlıq yox, dadımlıqdır o. Bəli, o baxımda var. Və siz su haqda dediniz. Onda tez, yəni bir dənə də tez su mövzusuna da toxunaq. Çünki salatlara toxunduq, yeməyə toxunduq. Şirniyyatdan sağ olsun Aysel danışdı. Su nə içə bilərik? Və spirtli içkilər də təbii ki istifadə olunur bayram süfrəsində. Yəni bunun da miqdarı bilirik az olmalıdır. Nə qədər az olmalıdır və necə istifadə edək ki çox da zərər çəkməyək. Həm özümüz, həm ətrafdakılarımız. Çox gözəl vurğuladınız. Ümumiyyətlə, su unikaldır, əvəz edilməzdir. Su istehlakını davamlı olaraq tövsiyə edirik. Xüsusilə bayram günlərində, əgər biz çox yemək qəbul eləyəcəksə, suyu yenidə unutmamalıyıq. Çünki kifayət qədər su içəcəyik, zaten mədəmiz nisbətən toxluq hissi yaşayır və artıq daha az qida almağa çalışacaq. Amma bayram günlərinin olmazsa olmazlardır evdə hazırlanmış kompotlar, hətta spirtli içkilər.
Yenə spirtli içkiləri az miqdarda qəbul etsələr yaxşı olar. Əslində istehlakını tövsiyə etmirik. Xüsusilə bayram günlərində, ümumiyyətlə, pomidor zəhərləmələr kimi yeni ilə yaxınlaşdıqca spirtli içki zəhərləmələri də getdikcə artır, bilirsiniz. Mən burada yenə təhlükəsizlik baxımından bir şey qeyd etmək istəyirəm ki, istehlakçılar çox diqqətli olsunlar aldıqları məhsulun saxtalaşdırılmamış içki olduğundan əmin olsunlar. Bunun ya etiketini yoxlamaqla, qapağın hissəsini yoxlamalı, çünki filtrli qapaqları yenidən doldurma imkanı olmur saxtal, belə deyək, dələduzların. Ona görə istehlakçılar burada çox diqqətli olmalıdırlar. Eyni zamanda əgər artıq sizə servis edilmiş hər hansı bir restorandasınızsa və yaxud da başqa bir yerdəsiniz, sizə servis edilmiş içki varsa, onun çöküntüsüz olduğundan əmin olmalısınız, tərkibi bulanıqsız olmalıdır. Çünki bulanıqlıq və çöküntü də yenə saxta spirtli içkinin olduğuna dəlalət edir. Çox sağ olun. Biz sizdən çox şey faydalandıq, öyrəndik və tamaşaçılarımıza da ötürməyə çalışdıq. Ümid edirik ki, bugün hazır, daha doğrusu bugünlərdə hazırlayacağınız qidalarda məhz bu nüanslara diqqət edəcəksiniz. Bayram günlərində, ümumiyyətlə bayram ərəfəsində necə qidalanmalıyıq? Bu mövzuda Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun Elmi Araşdırmalar Mərkəzinin departament müdürü Nərmin Axundova ilə söhbət apardıq. Təşəkkür edirik. Maraqlı. Təşəkkür edirəm. Sağ olun.